Bana Nərman, sənə 3 dənə söz verirəm. 3 dənə versən. 5 dənə, 5 dənə söz 5, verirəm. 5, 5 yanında qalmır axı. 5 dənə söz. İsti yemək, Afrika, televizor, kondisioner, bir nə dedim bayaq? Pilləkan. Pilləkan, isti yemək, kondisioner, Afrika, televizor. Bəs dələ. Açsam televizoru gedib hamı baxırdım. Hansı ki bir yerdə baxıb sevinirdi. Lazım sansan mənə yaydıqan sənir kimi. İndi qalmışam sənsin eylərəm baxıb. Sən istəyəmək mən Afrikadakı o padişah eylərəm. Gəl bu dəfədə padişah görüşdü həyatın dilləkənlərini səninlə mən qalxırdım sənsə düşürdün axı neylərəm mən Hal oldu.